İmişli şəhər Dövlət Yol Polisi bölməsinin əməkdaşları 7 saylı tam orta məktəbdə olublar. Onların məktəbə gəlişinin bir məqsədi var. Bu barədə daha ətraflı sıradakı sujetimizdən biləcəksiniz. Sürüb keçmək istəyir orada. Samokatla oradan keçmək istəyir. Bu qəti olmaz. Ümumiyyətlə, yolu keçərkən qaçmaq olmaz. Qaçanda ücret sürücü çaşır. Elə o demək deyil ki, mənimdir, tez qaçım keçim. Xeyr. Diqqət, uşaqlar. Avtomobil yollarından keçərkən ehtiyatlı olun. Yol polisi əməkdaşı az yaşlı məktəblilərə yollarda hərəkət zamanı nizam-intizam qaydalarını öyrədir. Və dörd yol ayrıcısıdır. Dörd yol ayrıcısıdır. Burada keçid də nəzərdə tutulub. Şəxs, uşaq, gördüyünüz, buradan keçir. Nizamlanmayan yerdən keçir. Belə bir most görəndə çalışır həmən o piyada keçidindən keçir. Balaca məktəblilər artıq öz nəticələrini çıxarıblar. İndi onlar yaxşı anlayır ki, təhlükədən uzaq olmağın bir yolu var. Yaşıl işıq yananda maşınlar keçir, uşaqlar gözləyir. Sarı işıq yandığında isə maşınlar hazır olub, dayanır, uşaqlar da hazır olub keçir. Amma qırmızı işıq yandıqda isə maşınlar dayanır, uşaqlar keçir. Piyada keçidində, keçəndə, yəni araldan keçmək olmaz, bu cərmə eləyirlər. Amma piyada keçidindən keçdiyisə, heç bir cərmə verə bilməz. Öyrəndim ki, yer altı keçidindən insanlar oradan keçməlidirlər maşın gedəndə. Bir də insanlar ya da uşaqlar skuterla, zatla, velosipedlə, zatla yoldan, yol keçidindən keçməməlidirlər. Başqa öyrəndim ki, yol işlərində də bu qaydalar verir ki, yəni ki, qabaqda, biraz qabaqda maşınlar keçməsin, çünki orada iş görülür. Təhlükəsizlik aylığı çərçivəsində keçirilən maarifləndirici tədbirlər başqa məktəblərdə də təşkil olunacaq. Məqsədimiz uşaqların yol hərəkət qaydalarına dair bilik və bacarıqların artırılmasıdır və onlara yollarda təhlükəsizlik davranışının aşılanmasıdır. Ümumilikdə isə məktəblilər oktyabrın 10-na dək yol hərəkəti qaydaları barədə məlumatlana biləcəklər. Elnarə İbrahimova, Mirələkbər Hüseynov, İmişli.